Salam. Hoş gördük aziz balalar. Bugün sizler için yaxşı bir nağıl danışacağım. Nağılın adı isə Paxıl Toyuqdur. Elə isə çalışın, diqqətlə qulaq asın. Biri var idi, biri yox idi. Bir paxıl toyuq var idi. Bu toyuq elə paxıl idi ki, gecələr səhərə qədər yata bilmirdi. İndi də onun yuxusunu ərsə çəkən Çəkildi Fərənin özünə gözəl don alması idi. Çəkildi Fərə o gün Çilli toyuğun toyunda elə qəşək giyinmişdi ki, tüm toy əhlinin gözü bu gözəl libaslı toyuqda qalmışdı. Paxıl toyuğun az qala ürəyə patlasın, öz-özünə düşünürdü. Sən bunun paltarına bax, heç yaraşmır da, görən hardan alır? Bu sualları beynində fırlada-fırlada Çəkildi Fərəyə yaxınlaşdı. Aa, bu nə paltardır, heç sənə yaraşmır. Çəkildi Fərə pərt oldu. Yaraşmır, axamı deyə yaraşır. Yox, yalan deyirlər, inanma, çox çirkin görünürsən. Çəkildi Fərə onsuz da paxıl toyuğa inanmırdı. Yaxşı bilirdi ki, paxıllıqda özünü yeyib dökür. Odur ki, dedi. Sən narahat olma, yaraşdı yaraşmadı, özüm bilərəm. Bu sözləri eşidən paxıl toyuğun az qaldı bağrı patlasın. Tez oradan uzaqlaşdı. Pərt halda hinə döndü. Öz-özünə deyirdi. Eyb yox, eyb yox. Bu axşam düşsün, mən o paltarı oğurlayıb yox edəcəm. Paxıl toyuq havanın qaralmasını səbirsizliklə gözləyirdi. Tez-tez, gör sənin başına nə oynasacam? Deyirdi. Axşam düşdü. Hərə öz yuvasına çəkilib, yatmağa hazırlaşırdı. Çəkildi Fərə hinə döndü. Yamanca yorulmuşdu. Gözəl paltarını soyunub, asılqandan astı. Yerinə uzanıb yatdı. Paxıl toyuq səbirsizliklə işığın sönməsini gözləyirdi. İşıq söndü. Azacıq gözlədi ki, Çəkildi Fərə yuxuya getsin. O, məkirli planını həyata keçirəcəkdi. Yavaş-yavaş yenə doğru addımlamağa başladı. İçəri girdi. Ehtiyatla axtarışa başladı. Asılqan yaxın yerdə idi. Donu götürüb qaçdı. Elə qaçırdı ki, elə bir arxasında gələn var. Evinə çatıb içəri girdi. Qapını bağladı. Tez tələsi dona elinə geyinib, güzgünün qabağında fırlandı. Ona daha gözəl yaraşır. Bu gözəl paltar paxıl toyuğa yaraşmadı. Yerində uzanıb səhərin açılmasını gözləməyə başladı. İstədi biraz yuxlasın, amma nə qədər eşələnsə də yuxusu gəlmədi ki, gəlmədi. Qonşuyundakı xoruz banlamağa başlayanda yerindən qalxdı və donu götürüb qaçmağa başladı. Sıldırım qayanın başına çıxdı. Oradan donu tulladı ki, çay aparsın. Aşağı tullayan kimi geri dönüb qaçmağa başladı. Daha bilmədi ki, çaya düşməyə əvəzinə ağaca ilişib, sevinə-sevinə qaçırdı. O məkirli planını həyata keçirə bilmişdi. Paxıl toyuq yenə çatdı. Öz-özünə, yaxşı ki, heç kim görmədi. Amma bilmirdi ki, onun bu hərəkətini görən olub. Sən demə, dələ təzəcə yuxudan oyanıb. O yan bu yana baxıb, bir də görüb ki, göydən al-alıqan bir şey gəldi və ağaca ilişdi. Qaçıb uçurumun başına qalxdı. Nə görsə yaxşıdır. Paxıl toyuq sürətlə qaçırdı. Dələ öz-özünə düşündü. Heç başım çıxmadı valla, bilmirəm. Bu toyuq belə gözəl donu niyə çaya atmaq istəyirdi? Dələ ağaca ilişmiş paltarı ehtiyatla götürdü. Sərgəldə qatlayıb yuvasına qoydu. Sizə kimdən deyim? Çəkildi Fərədən.
Keçili fərə yuxudan gec ayıldı. Çünki akşam toyda çoxlu oynayıb yorulmuşdu. Yuxlu-yuxlu toyda baş verənləri xatırlayıb gülümsüyürdü. Ayağa qalxıb asılqana baxdı. Gözəl libasını yenidən görmək istəyirdi. Amma dolunu yerində görməyib gözlərini ovuşdurdu. Elə bildi ki, yorğunluqdan gözü yaxşı görmür. Yenidən baxanda dəhşətə gəldi. Titrəsir evi alt üst etdi. Don yoxa çıxmışdı. Ucadan ağlamağa başladı. Donumu oğurladılar. Vay vay, donumu oğurladılar. Başıma gələnlərə baxın. Gəkilli Fərənin ağlamasına bütün toyuqlar hinə axışdı. Paxıl toyuq da gəlmişdi. Axtarmağa başladılar. Kəkilli Fərənin hönkürtüsü bütün kəndi bürümüşdü. Xəbər dəliyə çatdı. Dələ tezdə onu götürüb Kəkilli Fərənin yanına gəldi. Bütün toyuqlar oradaydı. Paxıl toyuq donu dələnin əlindən götürüb çığırdı. Aa, dəliyə baxı, görə tutanır. Niyə sən utanmaqdan mən utanmalıyam? Bu saat səni dimdiyimlə didəcəm. Ay toyuqlar, diqqətlə qulaq asın. Bu səhər süt vaxtı. Bax, bu toyuq donu çaya atdı. Xoşbəxtlikdən don ağaca ilişib qaldı. Mən də götürüb saxladım ki, yəsi çıxanda verim. Siz buna baxın. Atalar doğru deyib. Oğru elə bağırdı ki, doğrunun bağrı yarıldı. Hamı təəccüblə paxıl toyuğa baxırdı. O qıpqırmızı qızarı başını aşağı salmışdı. Ürkək baxışlarından peşmançılıq hiss olunurdu. Kəkilli Fərə isə bilmirdi sevinsin, yoxsa kədərlənsin. Donunun tapılmasına sevinsə də, paxıl toyuğun hərəkəti onu dəhşətə gətirmişdi. Əziz balalar, nağılımız burada sona çatdı. Sağ olun, salamat qalın. Gələn görüşlərə dək.